videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. İranın Müdafiə və Silahlı Qüvvələrə Dəstək Naziri General-Mayor Məhəmməd Rıza Aşdiyani düşmənləri İslam Respublikasının sərhədlərində istənilən hərəkətdən çəkinməyə çağırıb. Virtualas.org xəbər verir ki, nazirin bəyanatı haqda İRNA agentliyi bildirir. İran millətinin düşmənləri şübhəsiz ki, istənilən irrasional və məsuliyyətsiz hərəkətlərinə cavab olaraq sarsıdıcı cavab alacaqlar və onlar böyük itkilər verəcəklər Müdafiə Naziri bildirib. Bu bəyanat İran ordusunun quru qoşunlarının Azərbaycanla sərhədin yaxınlığında keçirdiyi geniş miqyaslı təlimlər fonunda səslənir. Xəbər verildiyi kimi İran Xeybər Fatihləri təliminə 10 minlərlə canlı qüvvə, çoxsaylı artilleriya vasitələri və zirehli texnika cəmləşdirib. Ərçənd təlimlərə səfərbər edilən texnikanın böyük əksəriyyəti köhnədir. Hətta Vietnam müharibəsi dövründən qalma Amerika texnikasıdır və ya ötən əsrin 60-70-ci illərinə aid Rusiya silahlarıdır. İran Müdafiə Nazirinin təhdidinin kimə yönəldiyi dəqiqləşdirilməsə də bu bəyanat Tehranın siyonist rejimin Azərbaycan ərazisində möhkəmlənmək cəhdləri barədə apardığı təbliğata uyğun gəlir. İran Azərbaycanın İsraillə münasibətlərini bəhanə edərək sərhədə qoşun cəmləşdirir və təlimlər keçirir. Əslində isə aydındır ki, Azərbaycanın öz ərazilərini işğaldan azad edib İranla dövlət sərhədini bərpa etməsi Tehranın regional təsir imkanlarını azaldıb və onu məmnun etməyib. İran Azərbaycanın Qarabağ müharibəsində qələbəsindən sonra regionda yaranmış yeni geosiyasi vəziyyətlə barışmaq istəmir və belə görünür ki, Zəngəzur dəhlizinin açılmasını da istəmir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.